15 yaşı tamam olmuş vətəndaşın şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi xidməti ilə bağlı şəxs özü və valideynlərdən biri 3 sayılı Bakı Asan Xidmət Mərkəzi istisna olmaqla istənilən Asan Xidmət Mərkəzinə müraciət edə bilər. Xidmətlə bağlı 15 yaşına çatmış şəxsin şəxsiyyət vəsiqəsi, göz rəngi və boy hündürlüyünə dair tibbi arayış, müraciət edən valideynin şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən verilmiş ilkin hərbi qeydiyyata alınma haqqında vəsiqə təqdim edilməlidir. Yeni şəxsiyyət vəsiqəsi 1 iş günü müddətinə hazırlanırsa 70 manat, 3 iş günü müddətinə hazırlanırsa 50 manat, 10 gün müddətinə hazırlanırsa 5 manat məbləğində dövlət rüsumu ödənilir. Yeni nümunəli şəxsiyyət vəsiqəsinin verilməsi və ya dəyişdirilməsi zamanı şəkil Asan Xidmət Mərkəzində xüsusi aparat vasitəsilə çəkilir. Əlavə olaraq, şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi ilə bağlı göz rəngi və boy hündürlüyünə dair tibbi arayış Asan Xidmət Mərkəzlərindən əldə oluna bilər.